Azərbaycanda yerli hərbi sənayinin yeni dövrü başlayır. Eyni zamanda bu ixrac yönümlü sənaye olacaqdır. İlk növbədə öz tələbatımızı biz maksimum təmin etməliyik. Əminəm ki, bu il artıq nəzərdə tutulan müəssisələrin bir neçəsi artıq istehsala başlayacaq. Digər tərəfdən biz hal-hazırda 30-dan çox ölkəyə hərbi təyinatlı məhsul satırıq. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev yerli televiziya kanallarına müsahibəsi zamanı ölkəmizdə müdafiə sənayesi kompleksinin yenilənməsi, güclənməsi və müasir tələblərə cavab verməsi istiqamətində görülən işlərə diqqət çəkdi. Bu sahədə Müdafiə Sənayesi Nazirliyinin fəaliyyəti xüsusi vurğulanmalıdır. Müdafiə Sənayesi Nazirliyi Prezident İlham Əliyevin 2005-ci il 16 dekabr tarixli sərəncamı ilə yaradılıb. Ölkə rəhbərinin sərəncamı ilə hər il dekabrın 17-si Müdafiə Sənayesi Nazirliyi işçilərinin peşə bayramı günü kimi qeyd edilir. Əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan Azərbaycanın müdafiə sənayesi Prezident İlham Əliyevin düşünülmüş siyasi kursu, milli inkişaf konsepsiyası sayəsində davamlı inkişafdadır və dünyada öz layiqli yerini tutur. Prezident İlham Əliyevin məqsədyönlü siyasəti nəticəsində ötən 19 il ərzində Müdafiə Sənayesi Nazirliyi mühüm uğurlar əldə edib. Hazırda Müdafiə Sənayesi Nazirliyi ölkə iqtisadiyyatının qeyri-neft sektorunun inkişafı, hərbi potensialının və silahlı qüvvələrin maddi-texniki bazasının gücləndirilməsi, Azərbaycan ordusunun qüdrətinin daha da artırılması məqsədi ilə onun müxtəlif çeşidli müasir hərbi məhsullarla təchiz edilməsi istiqamətində mühüm işlər həyata keçirir. Son illər Azərbaycanın sürətli tərəqqisi nəticəsində ölkəmizin güclü iqtisadi və hərbi potensialı formalaşıb. Azərbaycanın hərbi qüdrəti durmadan artır. Yaradıldığı vaxtdan etibarən Müdafiə Sənayesi Nazirliyi qəbul edilmiş strateji proqram və planlar üzrə silahlı qüvvələrin imkan və qabiliyyətlərinin qarşıda duran mühüm vəzifələrə uyğun inkişaf etdirilməsi, habelə əməliyyatların yeni üsul və formalarla aparılması üçün zəruri silah, yeni hərbi və xüsusi texnika növlərinin yaradılmasına, onların yerli silahına və təminatına tam və fasiləsiz səfərbər olunub. Bir sözlə, ötən müddətdə Nazirliyin müəssisələrində müasir növ silahlar, döyüş sursatları, hərbi texnika, mühəndis texniki vasitələr və digər müdafiə təyinatlı məmulatlar uğurla istehsal edilərək silahlı qüvvələrə təhvil verilib. Həmin yerli hərbi məhsullar döyüş sınağından layiqincə çıxdı. Söhbət 2020-ci ildə başlayan 44 günlük vətən müharibəsindən və 2023-cü ilin sentyabrında keçirilən lokal xarakterli antiterror əməliyyatlarından gedir. Qazanılan qələbələrdə və uğurlarda Müdafiə Sənayesi Nazirliyinin böyük payı var. Nazirliyin fədakar kollektivi 44 günlük vətən müharibəsi, heç bir gün belə çəkməyən antiterror əməliyyatları zamanı gücləndirilmiş iş rejimində çalışıb. Şanlı Azərbaycan ordusu müasir silah-sursat, döyüş texnikası və pilotsuz uçuş aparatları ilə fasiləsiz təchizatını təmin edib. Müdafiə Sənayesi Nazirliyinin zavod və müəssisələrində istehsal edilən silah və sursatlar bu savaşı qələbə ilə bitirməyimizdə xüsusi rol oynayıb. Eyni zamanda Müdafiə Sənayesi Nazirliyinin döyüş əməliyyatlarında iştirak edən işçiləri qəhrəmanlıq nümunələri göstəriblər. Onlardan 3 nəfər şəhidlik zirvəsinə ucalıb, 72 nəfər isə qazi olub. Qazandığımız bu zəfərlər bütün dünyaya Azərbaycanın hərbi gücünü, qüdrətini göstərməklə bərabər xalqımızın milli birliyinin təcəssümü oldu. İndi bütün azad edilmiş torpaqlarımızda Azərbaycan bayrağı qürurla dalğalanır. Dosta güvən, düşmənə qorxu verən qüdrətimizlə bundan sonra da ancaq irəliyə doğru addımlayacağıq. Azərbaycan artıq güc sahibidir.
və regionun tək qalib ölkəsidir. Buna görə də ölkəmiz dünyanın diqqət mərkəzindədir. Digər sahələrlə yanaşı, hərbi texniki, xüsusilə hərbi və müdafiə sənayesində ikitərəfli və çoxtərəfli əməkdaşlıq əlaqələri qurulur və beynəlxalq səviyyəli tədbirlər keçirilir. Müdafiə sənayesi sahəsində Azərbaycan və Türkiyə əməkdaşlıq əlaqələrinin inkişafı strateji xarakter daşıyır. Dövlətimizin rəhbəri Türkiyə Prezident Administrasiyasının Müdafiə Sənayesi Komitəsinin sədri Haluk Görgünün rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edərkən, ölkələrimizin hərbi və müdafiə sənayesi sahəsində uğurla inkişaf etdiyi qeyd olundu. Prezident İlham Əliyev Azərbaycanda müdafiə sənayesinin inkişafı ilə bağlı ciddi addımların atıldığını və bu baxımdan Türkiyənin aparıcı şirkətlərindən ibarət nümayəndə heyətinin ölkəmizə səfərinin əməkdaşlığımızın perspektivlərinin müzakirəsi üçün yaxşı imkanlar yaratdığını vurğuladı. Bugün Azərbaycanın müdafiə sənayesi ilə əməkdaşlıqda Avropa ölkələri də maraqlıdır. Bunun bariz nümunəsi olaraq Azərbaycan və Slovakiya arasında Azərbaycan Respublikasının Müdafiə Sənayesi Nazirliyi ilə Slovakiya Respublikasının Müdafiə Nazirliyi arasında hərbi texniki əməkdaşlıq sahəsində anlaşma memorandumunu göstərmək olar. Bildiyiniz kimi müdafiə və müdafiə sənayesi sahələrində imzalanmış sənədlər var. Bu iki istiqamət üzrə geniş fikir mübadiləsi aparılmışdır və müdafiə sənayesi sahəsində birgə istehsal sahələrinin yaradılması haqqında da artıq konkret danışıqlara da start verilmişdir. Bu istiqamətdə Prezident İlham Əliyevin 2024-cü ilin iyulunda qardaş və dost ölkə Pakistana dövlət səfərini xüsusi qeyd etmək lazımdır. Ölkə başçısının Pakistan İslam Respublikasının baş naziri Məhəmməd Şahbaz Şərif ilə mətbuata birgə bəyanatında toxunduğu əsas məqamlardan biri də müdafiə sənayesi ilə bağlı oldu. Cənab Prezident İlham Əliyev qeyd etdi ki, çox uğurla əməkdaşlıq etdiyimiz müdafiə sənayesi sahəsində bir sıra layihələr artıq nəzərdən keçirilir. Biz energetika, infrastruktur, daşımalar və bir sıra digər sahələrdə, o cümlədən çox uğurla əməkdaşlıq etdiyimiz müdafiə sənayesində bir sıra layihələri artıq nəzərdən keçirtdik. Beləliklə biz güclü tərəfdaşlığı nəinki siyasi səviyyədə, o cümlədən iqtisadiyyat, ticarət və sərmayələr sahəsində də quracağıq. Həmin səfər çərçivəsində İslamabadda Azərbaycanla Pakistan arasında imzalanmış sənədlərin mübadiləsi tədbiri dost və qardaş ölkə ilə tərəfdaşlığı daha da gücləndirmiş oldu. Dövlətin müdafiə sənayesinə xüsusi diqqətinin növbəti təzahürü kimi Azərbaycan Müdafiə Sənayesi Nazirliyinin tabeliyindəki Azərsilah Müdafiə Sənayesi Holdingi qapalı səhmdar cəmiyyətini göstərmək olar. Prezident İlham Əliyevin 2023-cü il 7 sentyabr tarixli fərmanı ilə yaradılan holdinqin əsas fəaliyyət istiqamətləri rəqabətə davamlı, müasir hərbi təyinatlı məhsulların istehsalı, daxili tələbatın ödənilməsi, xarici ölkələrə ixracın həyata keçirilməsi, yeni istehsal sahələrinin yaradılması, mövcud istehsal gücünün artırılmasıdır. Azərbaycanın müdafiə təyinatlı məhsullarının xarici bazarlara çıxarılmasına xüsusi önəm verən Müdafiə Sənayesi Nazirliyi hərbi texniki əməkdaşlığın daha da genişləndirilməsi, qarşılıqlı faydalı əlaqələrin inkişafı və yerli istehsalın ən yeni nailiyyətlərinin nümayişi məqsədi ilə müxtəlif ölkələrdə keçirilən beynəlxalq müdafiə, silah və hərbi xüsusi texnika vasitələrində mütəmadi iştirak edir. İndiyədək Müdafiə Sənayesi Nazirliyi 50-dən artıq beynəlxalq müdafiə və silah sərgilərində iştirak edib. Azərbaycanın müdafiə sənayesindəki uğurları, nailiyyətləri beynəlxalq arenada müzakirə mövzularındandır. Bunun bariz nümunəsi kimi bu il sentyabrın 24-ü, 26-sında Bakı Ekspo Mərkəzində Azərbaycan Respublikasının Müdafiə Sənayesi Nazirliyinin təşkilatçılığı ilə keçirilən ADEX 2024 5-ci yubiley Azərbaycan Beynəlxalq Müdafiə və Securex Caspian 14-cü Beynəlxalq Daxili Təhlükəsizlik, Mühafizə və Xilasetmə avadanlıqları sərgilərini göstərmək olar. ADEX sərgisi regionda müdafiə sənayesinə həsr olunmuş ən nəhəng tədbir oldu və iştirakçılara həm Azərbaycanın hərbi rəhbərliyi,
həm də qlobal hərbi müdafiə ictimaiyyəti ilə görüşlər keçirmək üçün unikal imkan yaratdı. ADEX 2024 sərgisində 40-dan artıq ölkəni təmsil edən 218-ədək şirkət iştirak etdi və 14 ölkə milli pavilyonla təmsil olundu. İlk dəfə 4 ölkə öz milli pavilyonu ilə iştirak etdi. Sərgidə Müdafiə Sənayesi Nazirliyi tərəfindən hazırlanan yeni silahlarımız təqdim edildi. Bakı Ekspo Mərkəzinin qapalı ərazisində Müdafiə Sənayesi Nazirliyinin 1, Nazirliyin tabeliyində fəaliyyət göstərən Azərsilah Müdafiə Sənayesi Holdingi qapalı səhmdar cəmiyyətinin isə qapalı məkanda 2, açıq ərazidə 1 stendi fəaliyyət göstərdi və 193 adda hərbi məhsulu nümayiş olundu. Yerli mühəndislər tərəfindən hazırlanan lazer silahımız, su-üstü tipli kamikadze dronlarımız, xarici partnyorlarla müştərək hazırlanan çoxdayanaqlı top iştirakçıların xüsusi marağına səbəb oldu. Prezident İlham Əliyevin ADEX 2024 və Securex Caspian sərgiləri ilə tanış olması tədbirin önəmini bir daha vurğuladı. Ölkə rəhbəri Müdafiə Sənayesi Nazirliyinin tabeliyindəki Azərsilah Müdafiə Sənayesi Holdingi qapalı səhmdar cəmiyyətinin pavilyonunda nümayiş etdirilən hərbi məmulatlarla tanış oldu. Bir sözlə, bu miqyaslı beynəlxalq tədbirin ölkəmizdə artıq 10 ildir keçirilməsinə baxmayaraq, bu ilki ADEX 2024 sərgisi ölkələrin, iştirakçıların və şirkətlərin sayına, habelə xarici medianın böyük marağına səbəb oldu. Müdafiə sənayesi və təhlükəsizlik sahəsində mühüm hadisə kimi müsbət mənada hələ də müzakirə mövzusu olaraq gündəmdədir. Bu geniş miqyaslı tədbir regionda ən böyük hərbi texnika ekspozisiyalarından biri olmaqla yanaşı, Azərbaycanın müdafiə sənayesi kompleksinin gücünün və qüdrətinin nümayişi oldu. Azərbaycanın müdafiə sənayesinin potensialı yalnız ölkədə deyil, həm də qardaş Türkiyənin İstanbul şəhərində keçirilən Saha Expo 2024 beynəlxalq müdafiə, aviasiya və kosmik sənaye sərgisində də nümayiş etdirildi. Azərbaycan Silahlı Qüvvələrinin hərbi məhsullara tələbatının önəmli hissəsini Müdafiə Sənayesi Nazirliyi təmin edir. Tabeli müəssisələrdə mənimsənilmiş müdafiə təyinatlı məmulatların və onların ehtiyat hissələrinin çeşid sayı 1000-dən artıqdır. Həyata keçirilən tədbirlərin nəticəsi kimi ilk növbədə Azərbaycan Silahlı Qüvvələrinin atıcı silahları olan tələbatı nəzərə alınaraq piyada və tank əleyhinə minaların, qumbar atanların, min atanların, müxtəlif çaplı tapança, avtomat, pulemyot, snayper tüfəngləri və patronların istehsalı mənimsənilib və seriyalı tədarükü həyata keçirilir. Bununla yanaşı daxili və xarici tələbat araşdırılaraq Müdafiə Sənayesi Nazirliyi tərəfindən istehsal edilən hərbi və 2 təyinatlı məhsulların çeşidinin artırılması istiqamətində planlı addımlar atılır. Müasir silahların, mərmilərin, yaxın məsafəli döyüş vasitələrinin, aviasiya bombalarının, optik cihazların, kəşfiyyat, müxtəlif tipli pilotsuz uçuş aparatlarının istehsalı üzrə əməli tədbirlər görülür. Dövlət tərəfindən müdafiə sənayesinin daha da inkişaf etdirilməsi məqsədilə növbəti mütərəqqi addım atılıb. Belə ki, sahibkarlıq subyektlərinin müdafiə sənayesinə cəlb edilməsi məqsədilə lisenziyalar və icazələr haqqında qanunvericiliyə edilmiş dəyişikliyə əsasən artıq özəl sektor lisenziya almaqla müdafiə sənayesi sahəsində fəaliyyət göstərə biləcək. Rəqabət qabiliyyətli, yüksək dəqiqliyə malik müasir hərbi təyinatlı məhsullar istehsal edilir. Bu sahədə daxili və xarici sifarişlər yerinə yetirilir. Yeni istehsalat sahələrinin yaradılması, təkmilləşdirilməsi və müasir texnologiyaların tətbiqi nəticəsində hərbi məhsulların ixrac həcmi dəfələrlə artıb. Aydındır ki, müdafiə sənayesinin davamlı inkişafı üçün müasir biliklərə və bacarıqlara malik kadrların olması vacib məsələlərdəndir. Bu istiqamətdə müdafiə sənayesi üzrə ixtisaslı gənc kadrlar yetişdirilməsi, mütəxəssislərin təkmilləşdirilməsi, innovativ mühəndisliyin inkişaf etdirilməsinə xüsusi önəm verilir. Azərbaycanın beynəlxalq aləmdə siyasi nüfuzu hər ötən gün daha da artır. Ölkənin hərbi potensialı durmadan inkişaf edir və yüksəlir.
ölkəmizin dünyada söz sahibi kimi Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyasına ev sahibliyi etməsi siyasi və iqtisadi gücünün əyani təcəssümüdür. Bütün bunlar dünyada cərəyan edən proseslərin, tüğyan edən siyasi hərbi münaqişələrin fonunda dayanıqlı sabitlik, inkişaf və tərəqqi məkanına çevrilmiş Azərbaycanın uğurlarının parlaq göstəriciləridir. Müstəqil Azərbaycanın müdafiə sənayesi bu gün sürətli inkişaf yolundadır. Dünyada Azərbaycan silahının sürətlə yayılan şöhrəti, bu sahədə əldə edilən davamlı nailiyyətlər müasir çağırışlara uyğun düşünülmüş və əsaslandırılmış məqsədyönlü dövlət siyasətinin həyata keçirilməsi nəticəsində mümkün olub. Biz çox güclü hərbi sənaye kompleksi yaradırıq. Artıq bunun birinci mərhələsi başa çatdı. İkinci mərhələsi daha geniş miqyaslı olacaq. Təkcə bu il bu məqsədlər üçün həm özəl, həm dövlət müəssisələri tərəfindən ən azı 1 milyard manat sərmayə qoyulacaq və biz özümüzü bundan sonra daha böyük həcmdə silah-sursatla, texnika ilə təmin edəcəyik, daha böyük həcmdə ixrac edəcəyik və bu sahədə də müəyyən dərəcədə, deyə bilərəm ki, böyük dərəcədə xarici asılılıqdan canımızı qurtaracaq. Necə ki, siyasi sahədə, iqtisadi sahədə bizim xarici təsirə məruz qalma şansımız sıfıra bərabərdir, çünki biz müstəqil siyasət aparırıq.